ölkə başçısı cənab prezident İlham Əliyevə müraciət edirəm ki, mən müharibə veteranıyam. Cənab prezident, mən döyüşlərdə iştirak eləmişəm. Bir saniyə də olsun qorxu hissi keçirtməmişəm. Bakı şəhəri, Yasamal rayonu Abdullah Şahid küçəsi 79, mənzil 11-də yaşayan məcburi köçkün Məmmədov Elşən Qarabağ müharibəsi veteranıdır. Elşən deyir ki, bu evi onun qardaşı 90-cı ildə almışdı. 4 il bu mənzildə yaşadı. Sonra biz məcburi köçkün kimi gəldik bura. İndi bu ərazi söküntü sahəsidir. Və bizə cəmi 15 min manat verirlər. İcra hakimi isə 10 min manat da əlavə edək, 25 min manat alın deyir. Mən isə bununla razılaşmıram. Və indi də bizim evi sökmək istəyirlər. Bütün bunların hamısı bizə qarşı qərəzli edilir. Elşənin problemini gəlin onun öz dilindən işlək. Məmmədov Elşən İsmailoğlu, Cəbrayıl rayon sakini. Biz məcburi köçkünük. 93-cü ildə Abdullah Şahi, Bakı şəhəri Yasamal rayonu Abdullah Şahi küçəsi 79 mənzil 11-də yaşayırıq. Amma biz bura məcburi köçkün kimi gələndə burada mənim böyük qardaşım artıq burada yaşayırdı. Çünki 90-cı ildə o İqor Ustinski adlı bir vətəndaşdan 5000 rubl qarşılığında etibarnamə ilə bu evi almışdı. Çünki o vaxtı Bakı şəhərinə 90-cı ildə Bakı şəhər qeydiyyata bağlı olduğu üçün qeydiyyata düşə bilməmişdi. Daha sonra Rusla xəbər eləmədən qardaşıma çıxıb getmişdi Rusiya. 90, 91, 92, 93, 4 il ərzində qardaşım burada yaşayır və ona kimsə deməyib ki, sən niyə burada yaşayırsan? 93-də də biz gəlmişik qardaşım yaşayan mənzilə. Bugün indi bura söküntü ərazisidir, söküntüyə gedir evlər. 2016-cı ildə bizə Bakı, bir sayılı Bakı İnzibati Məhkəməsindən bildiriş gəldi ki, sizi məhkəməyə veriblər. Yasamal rayon icra hakimiyyəti iddia qaldırıb ki, biz 15 min manat təklif edirik bu məcburi köçkün ailəsinə, bunlar çıxmırlar. Evin də sahibi Sona Cavad qızı adlı bir nəfərdir. Və məhkəmənin gedişində məlum oldu ki, Sona Cavad qızı adlı şəxs yoxdur, çoxdan rəhmətə gedib. Onun varisi də yoxdur, onun varisi Rasim Cavadov olub. Həmin Rasim Cavadov da bir neçə il qabaq rəhmətə gedib. Ailəsi olmadığı üçün, uşaq olmadığı üçün, belə deyək ki, bu nəsil kəsilib, yəni varis yoxdur. Mən dəfələrlə Maliyyə Nazirliyində də olmuşam, icra hakimiyyətində də, komissiyada da, söküntü komissiyasında eyni şeylər gedir. 26 yanvarda İbrahim Mehdi məni çağırdı yanına burada söküntü ərazisində və mənə təklif etdi ki, qərar var 15 min, mən də 10 min əlavə edirəm, sən 25 minlə evi boşald. Mən də bundan qəti şəkildə imtina elədim. Nə üçün 25 min manat verildiyini soruşdum, dedi ki, belədir, çıxırsan çıx, çıxmırsansa gəlib ev uçurdacaq. Yəni, biz bax, belə qorxu içində gözləyirik. Bütün bunların amma səbəbkarı kimi. Mən ilk növbədə Maliyyə Nazirliyinin, Maliyyə Nəzarət Xidmətinin rəisi Cavanşir Yusufovu göstərirəm. Cavanşir Yusufov açıq-açıqına məndən qisas alır. Nədir bu qisas? O, 10 avqust 2016-cı ildə söküntü komissiyası bizim həyətə gəlmişdi. Mən İbrahim Mehdiyevlə çox sakit şəkildə söhbət etdiyim yerdə Cavanşir Yusufov söhbətə müdaxilə elədi və dedi ki, sən böyük-böyük danışırsan. Mən dedim ki, mən normal danışıram Cavanşir müəllim, biraz diqqətli olun. Və o mənə qayıtdı ki, başından yekə danışma, bax bu şəkildə də dedi. Və mən dözmədim, həmin adekvat cavabı da mən verdim ona və Cavanşir Yusufov mənə yumruq atdı. Onun yanındakı itçilərdən ikisi də məni vurmağa çalışdı yumruqla. Ondan sonra polislər məni tutdular, qucaqladılar. Məni həbs elədilər 5 sutka Yasamal rayon məhkəməsinin qərarı ilə mən 5 sutka həbs cəzası verdilər. Avqust ayının 16-sından 21-inə qədər 5 sutka həbs cəzası çəkdim. Bu həmin mən bir neçə insanlardan da həmin elə komissiyadan da başqa yerdən də təhlikdə mənlə söhbətdə deyirlər ki, açıq-açığına Cavanşir Yusufov səndən qisas alır. Mən tam məsuliyyətimlə deyirəm ki, Cavanşir Yusufov Maliyyə Nazirliyinin idarə rəisi məndən həmin insidentə, konfliktə görə qisas alır. Bax indi vəziyyət bu şəkildədir. Mən prezidentimiz İlham Əliyevin adına teleqramlar vurmuşam. Mən Mehriban xanımın adına anamın adından 3 dəfə avqust ayında teleqramlar vurmuşam. Qaçqınkomun sədri Əli Həsənova teleqram vurmuşam, məktub yazmışam, müavinlərinin qəbulunda olmuşam. Abid Şərifova, baş nazirin müavini Abid Şərifova ərizə yazmışam. Bütün bunların hamısı qayıdır, gedir Yasamal rayon icra hakiminin üstünə. O da bunları oxuyur, sonra da gülə-gülə turluyur bir kənara. Çünki onların bizə münasibəti dəyişmir. Və buna görə də belə qənaətə gəlirik ki, bunların vecinə deyil.
Mən Prezident İlham Əliyevə müraciət eləmək istəyirəm. Cənab Prezident, siz bu günlərdə keçirilən tədbirlərdə dediniz ki, dövlət məmurlarını biz icra başçıya başqa vəzifələr təyin edəndə deyirik ki, get xalqa xidmət elə, soyğunçuluqla məşğul olma, qanunsuz tələblər irəli sürmə. Bütün bunların hamısı bizim simamızda burada Yasamal İcra Hakimiyyətinin nümayəndələri və Söküntü Komissiyası xüsusilə də Maliyyə Nazirliyindən Cavanşir Yusufovun əməllərində özünü göstərir. Biz sizdən kömək istəyirik. Bizim problemimizin həll olunmasında, bizim başımıza gətirilən bu müsibətlərin, bu problemin həll olunması üçün sizə müraciət edirəm. Sonda isə onu da qeyd edək ki, səsləndirilən fikirlər kanalın mövqeyini əks etdirmir və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.